Böyüklər bu mərifəti özlərindən qəbrə aparıblar. Çünki cəmaat anlamayıb, cəmaatın anlamamağı qorxusundan. Şeyx Məhəmməd Təqi Məclisi Rovzətül Muttəqin kitabında yazır, şərhdir özü. Bu kitab şərhdir. Mən la yəhzurul fəqih hədis kitabıdır, bizim mənbə kitablarından biridir. Ona şərh yazıb, o şərhdə bir yerində öz dərkindən danışır. Deyir, mən bu halları keçirtdim, bu halları keçirtdim. Bir sümmə rəeytu mə la yətəhəmməluhul uqulluz zəifə. Deyir, sonra mən elə şeylər göstərdilər ki, zəif ağıllar başa düşənməyəcək. Yəni demirəm, desəm başa düşməyəcəklər. Desəm anlamayacaqlar. Hədisdə var, İmam Səccad əleyhissalam buyurur ki, axirə zaman cəmaatı, axirə zamanda yaşayan cəmaat, Tohid surəsini və Hədid surəsinin ilk 6 ayəsini onlar başa düşəcək. İndi siz Allah, bir şirin bir bəhs var bunun içində, ona diqqət edin. Molla Sədra, Sədrül Mütəllihin deyir ki, mən bu hədisi oxuyanda gözümdən yaş gəldi. Niyə? Deyir, həmişə mən Hədid surəsinin 6 ayəsində, adam var görün hara çatıb, 6 ayəsində və İxlas surəsini oxuyanda deyim, yox, bu nəsə başqa şeydir. Məhz bu iki yerdə Quranda. Deyir, sonra gördüm bu hədis çıxdı ki, İmam Səccad da deyir ki, axirə zamanda, deyir, gördüm ki, mən özüm düz başa düşmüşəmmiş. Zaman keçdikcə, zaman irəlilədikcə daha yaxşı başa düşüləcək bu din. Daha yaxşı anlaşılacaq. Deyir, şövqdən ağladım. Fəcr surəsi Hüseyn surəsidir, nə mənadadır, bilmirəm. Yasin Quranın qəlbidir, mənası nədir? Bunu biz başa düşənmirik. Sad surəsi var, hədisdə var, Sad nəhrun fil cənnə, cənnətdə olan bir bulaqdır. Əllamə Təvətəbainin tələbəsi Həsənzadə Amili getmişdi cümə gecəsi yanına. Dedi ki, bizə bu gecə xahiş edirəm, xüsusi bir tapşırıq verin. Deyir, dedi ki, işa namazının nafiləsində Sad surəsini oxuyun. Sad surəsini oxuyun. Ondan sonra dedi ki, mən ustadımın tərbiyəsi altında olanda Əllamə Seyyid Əli Qazinin Nəcəfdə getdim Səhlə məscidində İdris məqamı var. Orada dayandım, bu namazı qılanda Sad surəsini oxuyurdum deyir. Birdən gördüm ki, ruhum cismimdən qalxır, qalxır, qalxır. Gördüm özüm iynə boyda oldum. O qədər qalxdı deyir. Çıxdım. Bilirsiniz, İdris məqamı mütənasibdir. Həzrət İdris haqqında buyurur ki, və rəfə'nahum məkanən əliyyə. Biz onu ucaltdıq. İdrisin məqamına uyğun mükaşifə halıdır. Deyir, qalxdım, getdim o bulaq ki, dillərə Sad surəsi, Sadın batini, Sad surəsinin batini, cənnətdəki bulaqdır. Getdim o bulağı göstərdilər mənə. İndi bunu danışasan. Deyir, real şeylərdən danışaq gəl. Real şeylər bunlardır. Bunları real qəbul edəndə həyata da baxışın başqa cür olur. Daha realist görürsən, gündəlik, məişət məsələlərində də daha pragmatik olursan, daha realist olursan, daha düzgün görürsən. Hədisi gələn həftə şərh eləyəcək, deyir ki, hədisdə buyurur ki, mərifətin əsası tohiddir. Tohid mərifətin əsasıdır. Bütün dinin hökmlərini bir cümlə ilə demək istəsəz nədir? Əxlaqını, əhkamını, hər şeyini bir cümlə ilə, yəni la ilahə illallah. Bir cümlə budur. Peyğəmbər gəzir, deyirdi, qulu la ilahə illallah tuflihu. Deyin la ilahə illallah nicat tapın. Yəni hər şey bunun içindədir. Allah Həzrəti Musaya deyir, bütün varlığı tərəzinin bir gözünə qoysan, la ilahə illallah bir gözünə, o la ilahə illallah ağır gələr. Tohidi başa düşən adamlar, tohidə qərq olan adamlar başqa cür yaşayır. Adam oxuyur, təəccüb eləyir. Ətullah Bəhaəddinin oğlu deyir, çox təqvalı bir oğlu vardı. Özü də ruhani deyildi, bazarda işləyirdi. Çox iffətli deyil oğlan idi və bunun da ona çox məhəbbəti vardı. Deyir ki, mənim bu oğlum dünyadan köçəndə çox narahat oldum da, qəmləndim, oğul itkisi idi, ağır oldu mənə. Deyir ki, o vaxta qədər qəmli oldum ki, bərzəxdən ruhlar gəldi, başladı mənə başsağlığı verməyə. Yəni, bərzəx aləmindən ruhlar gəlib, mənə deyirlər ki, başsağlığı verir, Allah rəhmət eləsin. Adamın yasına görsən, kimlər gəlir, məsələn, axır deyir, filan maşında, filan adamda, adam da var, yasına o tərəfdən gəlirlər, başsağlığı verməyə. Deyir, elə bir onların halından övladımın halını hiss elədim və aram oldum. Qəribə adamdır, məsələn, dərsdə oturub deyir, mənim filan tələbəm var idi ya.
İndi tələbəsi dünyasından köçüb. Mənim filan tələbəm var idi ya, yadınızdadır. O çox da belə dərin savadı yox idi. İndi dünyadan köçübdü, o gün o ilə danışırdıq, elə bilməsən diri adamla danışır. O gün o ilə danışırdıq, bəzi mənə şeylər dedi ki, mənim fikrimi dəyişdi. Orada sən demə mərifəti artıq onun, çoxalıb. O tərəfə gedib, gözü açılıb, çox şeylər başa düşüb. Özü deyir, Əllamə Bəhaəddin deyir ki, mən çox şeir oxumuşam. Mərhum Şəhriyarın Əli Eyhumay Rəhmət şeiri mənə o qədər ləzzət elədi ki, deyir, dua elədim, Allah ondan bərzəx çətinliklərini götürdü. Görün nə qədər əzəmətli adamdır. Girişdiysə duaya mən həll eləyəcəm. Demir, problemim var, zəng gelirsən, o tapşırır kiməsə. Bu da belə bir adamdır. Görür ki, onun orada bir balacada indi nəsə problemi var bərzəxdə. Deyir, mən dua elədim, onun orada çətinliyini həll elədim. Və sözümün axırına gəlin çıxım. İmam Hüseyn əleyhissalam bu yolu bizim üçün asanlaşdırmaq üçün Kərbəlaya getdi, şəhadətə çatdı. Mən bunu neçə yerdə demişəm, İmam Hüseyn əleyhissalam kimi əziz bir can bir yolda xərclənibsə, deməli, hədəf çox yüksəkdir. Deməli, çox uca yerlərə çatdıra bilər İmam Hüseyn bizi. Heç zaman ürəyinizdə olan İmam Hüseyn eşqinə qane olmayın. Deməyin, mən aşiqəm, bəsimdir, yox. Bu ki, sevgi bizi hara apara bilər, biz harada dayanmışıq, müqayisədə çox aşağı yerdəyik. İmam Hüseyn çox şey bacarır, çox şey bacarır. Bir dənə bunu deyə bilərəm. Özümün də mərifətim naqisdir, amma bir dənə bunu deyə bilərəm ki, İmam Hüseyn çox şey bacarır. İmam Hüseyn insanın əlindən tutanda başqa cür tutur, başqa aləmlərə aparır, başqa mərifətə çatdırır. Allah ona o izni verir, Allah ona o icazəni verir. Şükür Allaha ki, bizim ürəyimizdə onun sevgisi var. Şükür Allaha ki, şükür, 100 dəfə şükür. Aşura ziyarətindən sonra neyinir? Səcdəyə gedir. Allahümə ləkəl həmd, həmdə şakirin ələk. İlahi sənə həmd olsun, şükür edənlərin həmdi kimi. Şükür edirik ki, Hüseyni bizə vermirsən, Hüseynin sevgisini bizə vermirsən. Siz diqqət edirsiniz, mən məclisdə onun adını çəkdim, sizin halınız dəyişdi. Bu, təbliğatla olmur. Bu, Allahın verdiyi bir neymətdir, bu, Allahın verdiyi bir lütfdür bizə. Bu, çox böyük bir sərmayədir bizim üçün, çox böyük bir məqamdır bizim üçün. İmam Baqir əleyhissalam oturub məsciddə ətrafında adamlar. Bunu danışmışdım yaxınında, danışım, sonra zikri müsibət deyək və sonra namazı qılaq. Oturub məsciddə bir qoca kişi gəldi, məscidə daxil oldu. Əsa əlində, lap yaşlı kişidir. Gəldi, mərifət sahibidir də, 2 dənə salam verdi. Birinci İmam Baqir əleyhissalam, Əssalamu aleykə yəbnə Rəsulillah. Bir dəstə bir böyüklə oturubsa, yaxşıdır ki, böyüyə salam verəsən, sonra cəmə salam verəsən. Əssalamu aleykə yəbnə Rəsulillah. Salam olsun sizə, Peyğəmbərin övladı. Ondan sonra deyir ki, Əssalamu aleykum cəmiən, hamınıza salam olsun. Ondan sonra deyir ki, Yəbnə Rəsulullah, ey Peyğəmbər övladı, qocalmışam. Nə olar bir dəfə, olar mən gəlim yanınızda oturum, İmam dedi, əlbəttə, durdu ayağa deyir, onu çağırdı, gəldi, otuzdurdu yanında. Dedi ki, mən yaşım keçib, qocalmışam. Heç kəsə sir deyildi ki, əməlim də özümə məlumdur ki, indi bu yaşda baxıram, heç bir əməlimə söykənə bilmirəm. Əməlim yoxdur ki, aparam deyəm, Allah, namaz gətirmişəm. Mənim namazım göstəriləsi namaz deyil, orucum göstəriləsi oruc deyil. Heç nəyim yoxdur, bu yaşda mən əli boşam. Amma bir şey var mənim ürəyimdə ki, Allah da bilir, özüm də bilirəm ki, mən sizi çox istəyirəm. Mən sizi sevirəm və sizin düşmənlərinizə düşmənəm. Dedi, indi bunun mənə köməyi necə olacaq, mənə izah edin. Nə qədər mənə bu yardım eləyəcək? İmam buyurdu ki, atama bir nəfər bu sual verdi İmam Səccada. Atam belə cavab verdi ki, mən də onun sənə cavabını deyim elə, atamın cavabından cavablandırım. Deyirsən ki, bu məhəbbətlə, siz ki, bu məhəbbətlə yaşayırsınız, siz dedi. Siz ki, bu məhəbbətlə yaşayırsınız, dünyada qalsaz bizimlənsiz, ləzzət alacaqsınız həyatdan, cənnətdə də vilayətdə yaşamaq, əhl-i beyti tanımaq. Ləzzət alacaqsınız. Dünyadan köçsəniz bu məhəbbətlə Peyğəmbərin və Əlinin yanına gedəcəksiniz. Dedi, nə dedin? Yəbnə Rəsulullah, hara gedəcək? Dedi ki, Peyğəmbərin və Əlinin yanına. Ağıl, belə xüsus adam idi. Dedi ki, bu söz ümumi dedin, yoxsa mən özümdən danışıram. Mən bilmirəm kim, nə qədər. Mən. Dedi ki, sən də bu halda, bu sevgi ilə bizim yanımıza gəlib satacaqsan. Deyir, başladı ağlamağa. Ağladı, şöv gözyaşları idi. Bihuş olana qədər. Deyir, gördülər, imam özü o qoca kişinin gözünün yaşını əli ilə silir.
Deyir, cəmaat bu mənzərəni görəndə bunu ravi deyir, bunu nəql eləyən deyir.